Salam, hörmətli izləyicilər. Bugün sizlər üçün Samsung Galaxy Note 10 Plus modelinin icmalını aparacağım. Samsung Galaxy Note 10 Plus bildiğimiz kimi 2019-cu ildə çıxsa da, hal-hazırda endirilmiş qiymətin aşağı düşməsi, 256 GB yaddaşın olmağı və hələ də 12 GB RAM dəstəyi ilə gəlməli nəticəsində ona qarşı böyük bir tələbat var. Ona görə də mən sizə Samsung Galaxy Note 10 Plus haqqında danışmaq istəyirəm. Bu telefon hal-hazırda Samsung'un yeni çıxan telefonu Note 20 və Note 20 Ultra ilə müqayisə olunur. Onu qeyd etmək istəyirəm ki, parametrləri ilə Note 20 yoxsa Note 10 Plus aralığında qalan müştərilərə bir çox insanlara yardımcı olacaq bir videodur bu. Samsung Galaxy Note 10 Plus bildiyimiz kimi Quad HD ekrandan gəlir. Samsung'un ən keyfiyyətli Super AMOLED ekranına sahib telefonudur. Bu ekran 60 Hz təzələmə sürəti ilə gəlir. Arxa dizaynına baxdıqda telefonun görə bilərik ki, arxası çox sarı-qara görsənir, gördüyünüz kimi həqiqətən də arxa dizaynı çox sarı-qarıdır, parlaqdır. Bu dizaynı çox sevirəm həqiqətən də, bu kvadro görüntü telefonu daha gözəl göstərir. Ön tərəfdə də oval level ekran görürük, küncləri çox sərtdir və həqiqətən də premium hissi var telefonun. Təkərlə işlətmək çətin olsa da, ümumi olaraq kəllə telefon çox rahat istifadə olunur. Əldə tutduqda isə premium hissiyatı həqiqətən də çox yüksək səviyyədədir. Telefondan bir adət də qələm çıxır ki, qələmlə bir çox əməliyyatlar aparaq yaza bilərik. Gördüyünüz kimi qələmin hissiyatı, yazı yazma zamanı verdiyi hissiyat çox gözəl, çox keyfiyyətlidir. Əzizlərim, bunu istəyək. Ekranı açdaq. Ekranı açdaq da bizi Samsung'un mükəmməl ekranı qarşılayır. Buradan biz displeydən girir, parametrlərdən 2K Full HD və ya HD Plus-ı seçə bilərik. 2K-nı seçək. Həqiqətən də telefon mükəmməl görünüşə sahibdir. Arxa tərəfi də çox qəşəngdir. Arxa görünüşü də bu şəkildədir. 12 GB RAM-a sahib olan telefonda prosesor olaraq Samsung'un buraxdığı ən güzel prosesordan biri olan Exynos 9810 prosesor dəstəyi var. 4K 60 FPS video dəstəkləyir telefon. Kameraları 12 megapikseldir. Onu qeyd edeyim, 12, 13, 16 megapiksel kameralar sahibdir. Ön kamerası 10 megapikseldir və çox keyfiyyətlidir. Şəkil üçün almaq üçün çox keyfiyyətlidir dostlar. Ümumi olaraq mən sizə bir şey qeyd eləmək istəyirəm ki, wireless şarj dəstəyi var, 40 watt adaptor şarj dəstəyi var telefonda, 4300 mAh bateriya ilə gəlir. Telefon çox baxalı telefon istəməyən, flagman telefon istəyənlər üçün çox idealdır. Bu dizayn hələ də heç bir telefonda yoxdur, onu qeyd eləmək istəyirəm. Mən sizə bu telefonu rahatına məsələ görərdim. Ümid edirəm, videomu bəyəndiniz. Dostlarınızla paylaşmayı unutmayın. Note 20 yerinə Note 10 Plus alınar, amma Note 20 Ultra ikisindən də yaxşıdır. Amma dediyim kimi, Note 20 Ultra ilə də Note 10 Plus arasında böyük bir fərq yoxdur. Note 10 Plus işlədənlər Note 20 Ultra-ya keçməsinlər, bu böyük bir səhv olar. Onu qeyd eləmək istəyirəm. Telefon çox gözəldir, sağ olun dostlar, ümid edirəm videonu bəyəndiniz.